Vaxtilə bu binada Quba süd zavodu fəaliyyət göstərib. Hansı ki, bu müəssisə regionun ən böyük süd istehsalı müəssisələrindən biri olub. Amma hazırda bu müəssisənin fəaliyyəti kiçicik bir sex ilə kifayətlənir. Quba sakini Akif Şahverdiyev deyir ki, 38 il bu zavodda 50 nəfər işçi birlikdə işləyib pul qazanıblar. Gəlirləri yaxşı olub, çünki müəssisədə bütün növ süd məhsulları istehsal olunub. Zavod gündəlik düz 30 ton süd emal edib. Süddən, məsələn, pendir istehsal olunurdu, qaymaq istehsal olunurdu. Burada bir 50 adam var idi. Ondan qeyri, təşəkkürləmə, hər şeydə əl çatmayan yerlərdə məntəqə başırırlar, pendir istehsal edirlər. Pendir, yağlı pendir. Bu pendir də Bakıya gedirdi. Yerli fermerlər də məqam gözləyir. Zavod yenidən fəaliyyətə başlayarsa, heyvandarlıq inkişaf etdirirlər. Süd satmağa bazardan başqa yeri yoxdur. Gəlib qapımdan məhsulumu aparar. Rahat sata bilsəm, malı da çoxaltaram, təsərrüfatı da böyütərəm. Biz istəyirik mal qarımızı artıraq, sütümüzü də sataq. Bu rayonda süd emalı bir zavod olsa daha da yaxşı olar. Nə xeyir olarsa. O da bizə xeyirdir ki, aparıb sütümüzü təhvil verərik. 2006-cı ildə Quba süd zavodu sahibkar tərəfindən özəlləşdirilib. Burada yalnız saçaqlı pendir istehsalı ilə məşğul olan sahibkar deyir ki, ona aşağı faizlə kredit verilərsə, müəssisə əvvəlki fəaliyyətini bərpa edə bilər. Biraz maliyyə problemləri, bugün kredit alırsan, kreditin yüksək faizi, vaxt vardı, 18 nəfər işçi də vardı məndə. Biraz maliyyə problemləri hesabına bugünkü avadanlıq ala bilmirəm. Bazarda öz yerim var, alış yerim var, satış yerim də var. Rauf Bayram, Sərxan Mirzəyev, Mirislam Əhmədoğlu, İlman Bakuvi, ATV Xəbər, Quba.